Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Biz bir daha sizinlə birlikdəyik. Yasamal rayonu, Həsən bəy Zərdabi küçəsi. ISB MTK, Melisa Parkın inşa etdiyi ISB MTK-da təmir olunmuş yeni bir mənzilin təqdimi üçün sizinlə görüşürük. Qeyd edim ki, bu səhifənin təqdimatçısı mən, Anar Cəbrail. Biz hal-hazırda sözü gedən bu binanın həyətindəyik. Qeyd edim ki, Zərdabi küçəsi ilə, əsas prospekt ilə binanın arasında təxminən 50-60 metr məsafə var. Gördüyünüz kimi uşaqlar üçün nəzərdə tutulmuş gözəl əyləncə parkı. Hətta burada qeyd ediləsi bir nüans var. Həyətə maşın buraxmırlar. Yeraltı 2 mərtəbəli avtoparkı, təbii qazı, suyu və işığı daimi olan binadır. Qeyd edim ki, binanın çıxarışı da verilibdir. İndi biz hal-hazırda sizinlə mənzilə qalxıb, mənzil haqqında ətraflı məlumat sizə verəcək. Dəyərli izləyicilər, biz ənənə uyğun olaraq mənzilin holundayıq. Qeyd edim ki, bu mənzil bir otaqdan iki otağa düzəldilmiş mənzildir. Ümumi sahəsi 70 kvadrat metrdir. Bina olaraq, binaya demək olar ki, heç bir söz yoxdur. Çox gözəl, mükəmməl binadır. Təbii qazı, suyu və işığı daimidir. Binada çıxarış var. Mənzilin özünün də məxsusi çıxarışı var. Burada, gəlin elə buradan başlayaq. Bura mənzilin yataq otağıdır. Buyurub, baxa bilərsiniz. Buradan eyvana çıxış var. Qeyd edim ki, mənzil bütün əşyaları ilə, gördüyünüz, indi görəcəyiniz bütün əşyaları ilə birlikdə satılır. Yəni, yaşayış üçün lazım olan bütün avadanlıqlarla təchiz olunmuş bir mənzildir. Kondisioneri, stol, divan, kreslo, yataq dəsti, televizoru, hər şey mövcuddur. İndi yavaş-yavaş gəzdikcə bunları görəcəksiniz. Bura mənzilin zalıdır. Qeyd edim ki, dediyimiz kimi bu bir otaqdan iki otağa düzəlmədir. Burada mətbəx, studiya, amerikanka, bu kimi də deyimlər var. Mətbəxi zalın baş tərəfində yerləşdiriblər, buyurub baxa bilərsiniz. Bu mətbəx mebeli normal bir mətbəx alındırıblar. Bura mənzilin zalıdır. Bir daha vurğulayım, mənzil bütün əşyaları ilə birlikdə satılır. Yataq otağı ilə zal eyni istiqamətə baxır, prospektə baxır. Mövcud olan bütün əşyaları ilə birlikdə satılır. Yəni, burada da kondisioneri, əlavə olaraq zalda da televizoru, stol, divan, kreslo, yaşamaq üçün lazım olan hər cür şərait bu mənzildə yaradılır. Nəhayətində bura mənzilin holudur. Qeyd edim ki, mənzilin döşəməsi parketdir. Ancaq holda başlayıb sanitar qovşaqda bitən döşəməsi, metlaq döşəməsi var. Altı isə istifoldur. Burada mənzilin sanuzelidir. Buyurub, baxa bilərsiniz. Qeyd edim ki, burada paltaryuyan maşının sanitar qovşaqda yerləşdiriblər. Bu, özü bir üstünlükdür. Duş kabina moydadır. Bir daha vurğulayım, 70 kvadrat metr, bir otaqdan iki otağa düzəldilmiş bu mənzil. Yəni, fikir verirsinizsə, ev, divar, seçilmiş divar kağızları, ağapbağ, yəni mebellərlə uyğunluğu, yataq dəsti ilə uyğunluğu, yəni evdə bunlar bir-birin tamamlayırlar. Yəni, göz oxşayan evdir, boğucu ev deyil, ağapbağ rənginə, çox gözəl seçilmiş mətbəx mebeli ilə bir otaqdan iki otağa düzəlibdir.
Həsən bəy Zərdabi küçəsi, təbii qazı, suyu və işığı daimi, çıxarış, sənət isə çıxarışdır mənzilin, əşyaları ilə birlikdə ətnən satılır. Hər iki tərəfə xeyirli olsun, bizləri izləməyə davam edin.